Diqqət! Xalq artisti Niyamətdin Musayevin ən iddialı açıqlamaları canlı efirimizdə. Səhnəmizin ən uzun ömürlü cütlüyü Cavanşir Məmmədov və Firuzə İbadovadan şok açıqlama olacaq. Popülər sima Eyza Seycahan hansı addımıyla hər kəsi mat qoyacaq? Hazır olun. Teleməkanın ən baxımlı, ən səs gülü şosu. 5-də 5 ən qaynar xəbərlərlə, ən gözlənilməz məqamlarla evlərinizin qonağı olacaq.